Heyvanların identifikasiyası və qeydiyyatı sisteminin yaradılmasına start verilib. Sistemin yaradılması Qida Təhlükəsizliyi Agentliyi, Aqrar Kredit və İnkişaf Agentliyi, Dünya Bankının birgə əməkdaşlığı çərçivəsində baş tutacaq. Nəzərdə tutulub ki, bu ilin sonuna kimi sistemin proqram təminatı tam hazırlansın, təqdim olunsun və eyni zamanda pilot seçilmiş ərazidə iri buynuzlu heyvanların, atların və bu heyvandarlıq məhsullarının dəyər zəncirinə uyğun müəssisələrin qeydiyyatı aparılsın və sistem sınaqdan keçirilərək bizə təqdim olunsun. Yeni sistem qida təhlükəsizliyinin təmin edilməsi, ət və süd məhsullarının keyfiyyətinə nəzarətə imkan verəcək. Heyvanların identifikasiyası və qeydiyyatı sistemi bizə imkan verəcək ki, tam tarladan süfrəyə qədər heyvan mənşəli məhsulların izlənilməsi həyata keçirilsin. Bura aiddir, mən misal üçün deyim, həm də geriyə izləmə deyilən bir mexanizm. Yəni, deyək ki, istihlak müəssisələrində və yaxud ticarət şəbəkəsində hər hansı heyvan mənşəli məhsulun üzərindəki xüsusi işarələri ya barkodlar və s. işarələrindən müəyyənləşdirmək olacaq ki, burada hansı heyvanın məhsulundan istifadə olunub. Sistemin tətbiqi, damazlıq işinin təşkili, qida təhlükəsizliyi üzrə risklərin aşkarlanması və idarə olunması xəstəliklərə qarşı baytarlıq tədbirlərinin icrasına imkan verəcək.